Biz indi hal-hazırda may balını sürürük. May balı nə deməkdir? Yazda açılan gül çiçəklərin balları. Arılarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi yardımlı dağlarındadır, bir hissəsi lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diastaza verən baldır. Balın yəni birinci sübutu balın tərkibində olan güləm. Əgər bu güləm yoxdursa şanın tərkibində, demək o şanı nə iləsə bəsləyiblər. Bu balın qaymağı. Baxın, bal qaymağı deyirlər. İnsan orqanizmində çox xeyirli bir şeydir. Hə, sırf bu divarlara belə, bunun axırı. Bir də ona boşaldırlar, süzüləndən sonra baxın, içində şan, pətək, hər şey var. Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, bugün biraz evdə yığ-yığ şey eləyəcəm. Ətə asım, ocağa. Sümüklü ətdir. Bugün ukraynski borş eləyirəm. Ət bişənə kimi məndə ev eşiyi yığışdırım. Bax, görürsünüz, dardağınlıqdır hər yer. Borş pişirəndə mən hər yer bir tikə qoyuram. Bəs edir, hər yer bir tikə. Yeməyimiz axşama hazır olacaq. Buna kimi gedim göyərti yığıb başqa bir şey hazırlayım.
bir işim çoxdur dostlar. Həm pişdiriş, həm erişdiri. Bunun göz olduğuna demək, yaxşıma hazırlayıram. Bunun ortaya kükü hazırlamaq istəyirəm. Sen gel. Donarım. Sıra değil mi? Sen de. Yemeğimizi de tuz tükel.
bugünkü yorgunluğumuzdan sonra dostlar. Keçirəm yeməyimizi hazırlamağa. Dostlar, çovdar unudu. 600 qram çovdar unudu. 200 qram da ağ un qatmışım içərisinə. Duzdu. İsti suyla xəmir yoğururam. Kədər soğan soyuram. 3 ədəd orta boy kartoşka. Çedər yer kökü. Əlimi duru yağla yağlayıram. Ona görədir ki, dostlar, çulunduru soyanda rəngi əlimizdə qalmasın. Bir yoluna kelamı tökürüm. Biraz kaynadıktan sonra kartoşkasını tökürüm. Soğanı biraz kızartırıq, çox yox, biraz kızartırıq. Bir ədəd qırmızı şirin biber doğrayıram uzun-uzun. Soğan biraz övdükdən sonra kökü, biberi tökürük. Doğrulur. Biraz boş kaynadıktan sonra, kelam kaynadıktan sonra ətli əlavə elədim. Qızartdığımız kök soğan, biberi əlavə edirik boşa.
kökü qızartdığım yağa əlavə edirəm. Biraz duz vururam. Sonunda pul biber vururam. Biberki borşun suyundan tökürəm. Pişsin. Baxın dostlar, əlimdə həqiqətən də rəngi qalmadı. Gəlin limonun suyunu sıxırıq. Dənə iri kündə edirik. Üzərinə biraz su vururam. Bir qaşıq tamam. Əlavə edirəm. Azca qovururum tamatada. Amma çoxunca bişməlidir. Bişdikdən sonra tamat vururam. Yumurtanın ağını əslində soğumalıdır bunun içərisi. Məndə vaxt olmadığı üçün bunu tez çıxartmalıyam. İçərisini tam çıxartdıqdan sonra yumurtanın ağını vururuq gün. Bu bunun içərisindən istadıq tökməsin. Borşu bunun içərisində dolduranda. Ukraynski bu borşdur dostlar. Yumurtanın ağını vururlar ki bərk olsun, suyu yeməyin suyunu çölə verməsin. İndi bunu mən yenidən soğuya verəcəm bu formada. Sarımsaqla da yeyilir, mayonezlə də yeyilir.
Kim necə xoş duyur. Qurudu. Ukrainski Borsch. Ну, не знаю.